Pasiyent çistka prosedurundan sonra ölüb. Üzün təmizlənmə prosesi keyfiyyətsiz icra olunub. Bunu Rusiyalı həkim-kosmetolog Alim Nogerov YouTube kanalında yayımlanan podcast verilişlərin birində deyib. Podcastın aparıcısı Irina Tkaçovanın sözlərinə görə həmin xəstənin üzündə akne problemləri olub və proseduru icra edən kosmetolog düzgün təmizlənmə texnikasından istifadə etməyib. Kosmetolog vurğulayıb ki, peeling və üzün dərindən təmizlənmə prosedurunu sağlamlıq sektorunda fəaliyyəti ilə bağlı sertifikatı olmayan yerlərdə eləmək təhlükəlidir. Dünyada sızanaqların yanlış sıxılması və dərin peelingdən həyatını itirənlərin statistikasında daha çox ürək damar xəstəlikləri birinci yer tutur. Mütəxəssislər üz təmizləmə prosedurlarında istifadə edilən məhsulların tərkibinin daha dəqiqliklə öyrənilməsini tövsiyə edir. Kimyəvi qatqıları olan üz təmizləmə vasitələri həyat üçün təhlükəlidir deyə Kosmetologlar Assosiasiyası xəbərdarlıq eləyir.